Salam əziz beşincilərim. Mən sizə bu günləri ədədin 10 faizi dərsinizi təqdim edəcəm. Deməli, ədədin 10 faizini tapmaq üçün əvvəlcə biz keçən dərsimizdən, mən sizi keçən dərsdə izah etmişdim. Faiz, onluq kəsr, adi kəsr dərsinə, adi kəsrdən və ya onluq kəsrdən faizə keçməyi, faizdən də onluq kəsərə keçməyi bilirik. Hər ehtimal üçün bir də izah edim, uşaqlar, baxın. Tutaq ki 20% deyilir. 20% ədəddən faizə keçəndə 100-ə vururuq, faizdən ədədə çevirəndə isə 100-ə bölürük. Bizdə 20%dir. Deməli faizdən ədədə çevirmək lazımdır. Bunun üçün də biz nəyə böləcəyik bunu? 100-ə. Bu deyəcək 100-də 20 100-də 20 100 ilə 20-nin hər ikisini 20-yə böləndə qalır 1/5. Deməli 20% 1/5 ədədinə uyğundur. İndi keçək 10%-ə. Bəs 10% hansı ədədə uyğundur? 10% hansı ədədə uyğundur? Bunun üçün də faizdən ədədə çevirməyə baxaq yenə. 10%-i çevirirəm ədədə. Buna görə 10%-i ədədə çevirdiyimə görə nəyə bölürəm? 100-ə. 10% 100-ə böləndə alındı. 10-a xüsər gedir 0.1. Deməli, ədədin 10% həmin ədədin 0.1 hissəsidir. Eee, deməli, uşaqlar, yadımıza saxlayaq ki, ədədin 25% onun 1/4 hissəsidir. Ədədin 20% onun 1/5 hissəsidir. Ədədin 75 faizi onun 4/3 hissəsidir. Ədədin 50 faizi 1/2 hissəsidir. Və ədədin 10 faizi onun neçə hissəsi oldu? 1/10 hissəsi oldu. Ədədin 10 faizi oldu 1/10 hissə. İndi məsələlərimizə baxaq. deyir ki, birinci də. Qiyməti 40 manat olan palto 10% ucuzlaşdırıldı. Paltounun qiyməti neçə manat aşağı salındı? 10% ucuzlaşdırıldı. 40 manatlıq bir palto 10% ucuzlaşdırılıb. 10%-i ədədə çevirəndə eləyir 1/10. Aha, mən bu dəqiqə dedim ki, faizdən ədədə çevirəndə 100-ə bölürük. Bu demək 1/10. İndi baxın, görün 40 manatın 0.1 hissəsi neçə manatdır? Biz bilirik ki, ədədin hissəsini tapanda həmin ədədi hissə göstərilən ədədin məxrəcinə bölüb surətinə vururuq. Yəni 40-ın 0.1 hissəsi oləcək 4 manat. Deməli, palto neçə manat ucuzlaşdırılıb? 4 manat ucuzlaşdırılıb. Və olub 36 manat. Əgər soruşsaydınız ki, neçə manat olub deyəcəydik? 36 manatdır. Növbəti məsələyə baxaq. Deyilir ki, verilən ədədlərin hər birinin 10%-ni tapın. Birinci məsələdə də deyilir ki, verilən ədədlərin hər birinin 10%-ni tapın. Ədəd verilib 50. 50-nin 10%-ni tapanda 50-ni vuracaqsınız 1/10-a. Daha sonra Bu dəliyəcək 50 bölünsün 10 vurulsun 1 bəliver 5. 50-nin 10 faizi elədi 5. 30-un 10 faizini tapanda 30-u böləcəksiniz 10-a vuracaqsınız 1-ə. Bu dəliyəcək 3. 10% 0.1 olduğuna görə ədədin 10%-ni tapdıyanda 0.1 hissəsi tapılır. İndi baxaq ədədin 20%-nə. 20%, 20 2 vurulsun 10%si, yəni 2 dənə 10 deməkdir. Ayıq dedim ki, ədədin 10%-ni tapanda bu ədədin onda bir hissəsini tapmaqdır. Deməli, 20%-ni tapanda 2 dəfə onda bir hissəsini tapmaqdır. 2 dəfə onda bir hissə də 5-də 1 deməkdir. Yəni uşaqlar, 20%-ni tapdıyanda ona bölüb 2-yə vuracaqsınız və ya xotda qısalara 5-ə böləcəksiniz. Məsələn, ikinci məsələdə deyilir ki, ikinci məsələdə deyilir ki, hamısının 10%-nı tapın. Daha sonra deyilir ki, 20%-nı, 30%-nı, 50%-nı tapın. Əgər birinci 10%-nı tapmısınızsa, məsələn, 120 ədədinin birinci 10%-nə baxaq. 120-nin 10%-nı tapanda 120-ni bölürük 10-a. Elir 12. 120-ni bu 10%-dir uşaqlar. 20% isə neçədən 10%-dir? 2 dənə 10%dir. Ona görə 20%-ni tapdıyanda artıq 10%-ni tapmışam 12. 20%-ni tapdıyanda 12-ni 2-yə vururam, 24. Yəni 10%-in 2 misli. 30% 3 dənə 10% deməkdir. Ona görə 30%-ni tapanda 12 10%-i 12-yə görə 30%-i 3 vuraq 12 edəcək. Axı 30 3 vuraq 10%dir bu dedicək 36%. 36-nın özü bizə istəram faizdir. 3-cü məsələdə deyilir ki, bir ailədə 200 manat həftəlik xərclərin 60% ərzağa sərf olunur. Deməli 200 manatın 60%-i ərzağa sərf olunur. Bu ailə ərzağa həftədə neçə manat xərcləyir? Əvvəlcə 60 faizi 10%-dən ifadə edək. 60% 6 dənə 10%-dir. 10%-i tapmaq üçün mən bayaq dedim ki, ədədin 1/10 hissəsini tapıram. 200 manatın 1/10 hissəsini tapmaq üçün ona bölürəm. Aldığım cavab isə axı bizim 60%-ni istəyir. 6-ya vururam. Bu deyilir 200-ün 10-a nisbəti 20, 20-nin də 6-ya hasili edir 6 x 20 və buradan da alınır 120. Deməli, bizim deməli bizim 60 faizimiz oldu 120 manat. Yəni həftəlik ərzağa verilən pul 120 manat təşkil etdi. Keçəyim növbəti məsələyə. Deyir ki, Pəricil Yeni İl qabağı televizoru 20% endirimlə aldılar. Televizorun endirimdən əvvəlki qiyməti 80 manat idi. Onlar televizor üçün neçə manat ödədilər? 20% endirimlə hər bir əşya ə, ya meyvə fərqi yoxdur. Ümumiyyətlə hər şey həmişə 100% olur. 100%. İndi bizim televizorumuzun da qiyməti əvvəlcə 100% idi. Sonra bu 20% ucuzlaşdı. Yəni neçə faiz oldu? 100%, faiz, 20% faiz ucuzlaşanda 100%-dən 20% çıxıram, edir 80%. Faiz. Yəni televizorumuzun qiyməti artıq oldu 80%. Faiz. Və deyilir ki, endirimlə aldılar. Televizorun endirimdən əvvəlki qiyməti 800 manat idi. 800 manat idisə, bəs 80% neçə manat olub? Yəni 880%-ni tapmaq üçün 88 vuraq 10%dir. 10% də 10 onda bir hissədir. Ona görə 8 vurulsun onda bir hissə. Bunun üçün əvvəlcə biz televizorun onda bir hissəsini tapacağıq, sonra sonra isə onu 8-ə vuracağıq. Deməli olur 800 vurulsun onda bir 800-ü bölürük 10-a vururuq 8-ə. Bu demək 80-in 8-ə hasili edəcək 640. Digər məsələlərin həllini evdə baharsız həllinə Keçən növbəti dərsimiz ədədin faizi. Ədədin 10%-nı tapmağı bildik. Ədədin faizini tapmaq üçün isə 10% necə tapdıq? Ədədi 10-a böldük, əvvəlcə hissəyə çevirdik, sonra isə məsələn 20% isə 2-yə vurduq, 30% isə 3-ə vurduq, 40% də 4-ə vurduq. İndi ədədin faizini tapmaq üçün əvvəlcə ədədin hissəsini tapırıq. Məsələn, deyir ki, 50-nin 12%-ni tapaq. Əvvəlcə 12%-ni hissəyə çevirəcəksiniz. Hissəyə çevirmək üçün də adi kəsrə çevirmək deməkdir, hissə. Adi kəsrə çeviririk. 12%-i ədədə çevirəndə 100-ə bölürük. Bu da elə 12. Deməli, ədədin 12%-ni tapmaq elə ədədin 12 hissəsini tapmaq deməkdir biz də ədədin hissəsini tapmağı bilirik. Məxrəcə bölüb surətdə vururuq. Onda ədədin 12%-ni tapanda, məsələn 50-ni bayaq dedim də, 12%-ni tapanda 50-ni vuracaqsınız. 12-yə böləcəksiz 100-ə və yaxud da 100-ə bölüb 12-yə vuracaqsınız. Olacaq 50 50/100 vurulsun 12. 50-ni 100-ə böləndə, ümiyyətlə ədədi 10-a, 100-ə, 1000-ə böləndə biz bilirik ki, vergül sıfırların sayı qədər sola sürüşür. Bizdə də 2,20 olduğuna görə vergül olacaq 0,5. Bura sürüşəcək. Yəni 50 idi, 2 vahid sola sürüşdü. Vurulsun 12. 50-nin 0,5-i də 12-yə vuranda edəcək 6. İndi baxaq misallara. Birinci misalda deyilir ki, 85-in 15%-ni tapın. 85-in 15%-ni tapmaq üçün əvvəlcə 15%-i çevirəcəksiz ədədə. 15% vaiz, 15% deməkdir. 85-in 15%-ni tapmaq üçün 85-i 100-ə bölüb 15-ə vururuq. 85-i 100-ə bölüb 15-ə vururuq və aldığımız cavab edəcək 0 da 185 * 15. Bunu da hesablayacaqsınız. Daha sonra 3-cü məsələdə deyilir ki, tələbələr 3-cü misalda deyilir ki, ədədlərin tələb olunan faizlərini tapın, uyğunluğu tam hissə modeli ilə quraşdırın və uyğun tam hissə modeli çəkin, belə deyək. Əvvəlcə deyir ki, 40-ın 25 faizi 100-ün içində neçə də 25 var? 4 dənə. 100-ün çərəsində 4 dənə 25 olduğuna görə mən təsəvvür edincə bu 100 faizlik bir düzbucaqlıdır. Üç çərsində 25 4 dənə olduğuna görə 4 yerə bölürəm. Və bizə 25 faiz istir. Bu olur 25 faiz. Əslində hamsa 25 faizdir, lakin bizdən Birini istədiyinə görə, 25%-in tək özünü istədiyinə görə deyirik ki, 25% nəçə oldu? 4 yerə bölürük, birini götürdük. 1/4 hissədir. İndi misalda deyilir ki, 40-ın 25%-i. Yəni 40-ı 4 yerə bölürəm, hər yerə düşür 10. Birini də götürəndə olur 10. İkisini götürsəm 50% deyicək. Onda olacaq 20. Üçünü götürsəm 75% olacaq, olacaq 30. 3-cü misalda deyir ki, 300-ün üç 20%-i. İndi 20%-ə görə quraşdıraq. Biz bilirik ki, 100-ün 1/5 hissəsi, yəni 100-ü 5-ə böləndə 20 eləyir. 1 2 3 4 5. Hər birində 20%-dir. Bizdən də elə 20%-in birini istəyir. Və verilən ədəd 300-dür. Deməli 300-ü neçəyə bölürəm? 5-yə bölürəm, 1-ni götürürəm. Bu deyilir 60-dır. Deməli 300-ün 20 faizi oldu 60. Növbəti misalda deyilir ki, növbəti dərsimizə deyilir ki, faiz dairəvi diaqram. Biz hissə keçəndə dairəvi diaqramı bir qəbul etmişdik. Məsələn deyirdik ki, bu 1-dir, dairəvi diaqramımız 1-dir. Belə bir hissə görəndə deyirdik ki, bu 1/2-dir. Yarısı 1/2 idi. Belə bir hissə görəndə, tutaq ki, burada 1/3 yazılıb, 1/3 olmasın, 1/6 yazılıbsa, biz deyirdik ki, 1/6-nın nəyin nə cəmi? 6-da 3-dür. Yəni 1/2 yuxarıdsa, 1/2 aşağı olmalı idi. 6 verdiyinə görə 1/2-ə bərabər olan kəsir 6-da 3-dür. Yəni sürətini də məxrəcini də ça vururam 6 da 3 eləyir. 6 da 1 burası da deməli 6 da 2 də buradır. 6 da 2 2-yə xəsar gedəndə qalır 1/3. Bu bizim hissəmiz idi. İndi faizə keçəcəyik. Faizdə də dairəvi diaqram hissəyə görə 1dirsə, bir dairəvi diaqram idisə, bəs mən dedim 1 nəyə bərabərdir? 1 faizə çevirəndə 100%-ə vururam, eləyir 100%. Deməli dairəvi diaqramımızın özü 100%-dir. Dairəvi diaqramımızın yarısı art, artıq məlumdur ki 100%-in yarısı neçə faizdir? 50%-dir. Dairəvi diaqramımızın dörddə bir hissəsi 25%-dir. Başa düşdünüz? Yəni dairəvi diaqramda verilən faizləri toplasam bu 100%-ə tamamlanmalıdır. İndi deyilir ki, indi dairəvi diaqramı çəkirəm, deyilənə baxmıram və dairəvi diaqramın özünü çəkirəm. Nəysə, burada 10%dir. Bura 25%dir. Bura 45%dir. Tutaq ki, bura x verib. X-i tapmaq üçün nə edirəm? Əvvəlcə 100%-dən çıxıram bunların hamısının cəmini. 10% üstə 25% gəlirəm, 35%, faiz, 35%-in də üzərinə 45% gələndə 80%. Faiz. 100%-dən də 80% çıxanda elə 20%. Deməli bu hissədə olan x-in yerində durdu 20%. Faiz. İndi təkcə deyilir ki, 80 şagird. Şəh 80 şagird arasında bu faizlərə uyğun olaraq bölünmə baş verir. E, məsələn, bu hissədə 20% olan hissədə vanilli dondurmadan xoşlara gəlir sorğusu gedib. Ə, burada yaşıl yaşıl hissədə olan deyir limonlu, tutaq ki, 25 qırmızıdır. Qırmızı hissədə olan deyir çiyələkli ə, dondurmadan xoşum gəlir. Ə, qara bura isə qara rəngdir, yəni boz rəngdir. Boz rəng olan hissədə deyilir ki, şokoladlı dondurmadan xoşum gəlir. İndi bir-bir onlardan e, neçəsinin hansı dondurmadan xoşuna gəlməsini tapıram. Nəfərimiz var? 80 nəfərimiz var. 20% faiz, ədədin 20%-ni tapanda mən bayaqlar dedim əvvəlcə onun hissəsini tapıram. 20% faiz, 120 hissədir. 120 hissəni də ədədə çevirəndə ümumiyyətlə onları qıraqda yazın, yaddınıza saxlayın. 20% faiz, hər dəfə 120 yazmaq ehtiyac yoxdur. Bir dəfəni yadda qalsın ki, 20% 5də 1 hissə deməkdir. 80-in 5də bir hissəsini tapıram. 80-i bölürəm 5-ə, vururam 1-ə. 45%, 45 faiz ədəddə çevirəndə 45-i 100-ə bölürəm, eləyir. Bunlar da 5-ə ixtisar edəndə qalır 20-də 9. 45% 20-də 9 hissəsidir. 80-i 20-yə bölüb 9-a vuracaqsınız. Bu şərt daxilində həll eləyəcəksiz və hər bir hissə üçün uyğun şagirdin sayını tapacaqsınız. Bu gün iş bu qədər diqqətinizə görə çox sağ olun.